Sabahın baş məşqçi Murad Musayev necə düşünür? Qarabağ Avropa Liqasının qrup mərhələsini keçə bilərmi? Qrupdan çıxa bilər. Bəli. Как вы думаете, Карабах может выйти из группы в Евролигу? Думаю, что может, конечно. И желаю ему удачи, надеюсь, что у них все получится. У них очень хорошая команда, хороший тренер. Все есть для того, чтобы пройти дальше. Çox yaxşı komandadılar, çox yaxşı məşqçilər var. Əllərində hər şey var ki, daha da irəliləsinlər, qrup mərhələsinə çıxsınlar. İnanıram ki, onlarda bu alınacaq.